Köpçilik yaxşım sizlər. Sizlər bilən ultra avaz dolqunluq davalaş üskünüs toğrusunda fikir almashtırış fürsəti igi boğanlığımdan tolım xoşalman. Ultra avaz dolqunu bolsa bizim qulqumuz anlayalmaydigan bir xil avaz dolqunu bulup, ən dəsəbdə hərbi və sənayət sahələrində işlətilgan. Dəvrinin tərəqqi qilishiga ergishib, ultra avaz dolqunu bara-bara meditsina sahalarida mo ishlatilishga başladı. 1960-cı ilning başlarına kelgəndə, Germaniya tunji bolup ultra avaz dolqunu tibbi davala sahasida ishlatdi. Məsələn, biz doktorxallarda ishlatadigan betiplik ultra avaz dolqunluq tekshirish aparati, ranglik ultra avaz dolqunluq tekshirish aparati qatarliqlarning hammasi ultra avaz dolqunu texnikasini ishlatgan. 1960-cı ilning başlarına kelgəndə, Germaniya aldı bilen ultra avaz dolqunu tibbi davala sahasida ishlatdi. Məsələn, mür atrapi yallığı, boyun omurtqısı yallığı, oltırğış nervi ağrış qatarlıqlar. Dövlətimizdə 1975-ci ili Çiçxar Tömür Yolbaş Doktorxanısı ən burun ultra avaz dolqun texnikisini tacisima yürəkisini davalaşdıqı kilingiliq təcrübə işlətdi. Həm zor nəticə gerişib, insanların kesel davalışıqa zor töhfə qoşdu. Ultra avaz dolqunu işlətiş cərəyanında işlətkiş xadımlarının məşğulat usuluğa qatdıq tələb qoyuludu. Əgər də məşğulat usulu toğru bolmasa, közdigən davalaş ünümüqə erişiş nəayət təs boludu. Biz köpdigən materiallarını görüş arqılıq, köpçiliknin xizmət cərəyanında işlətiş üçün daim işlətildiğən bir qanç xil davalaş usulunu yekunlab chiqdik. Birinci, tacisiman yürek kesilig işiltiş. Keselge işiltiş dairesini bekitiş gerek. Oqrak sönkünün astıdın, üç barmaq, bir alkançilik arlıq yokurdun tüengi davalaş rayonu. Otturi, birinci töz sönkünün on yan tərpidin, sol tərəp, koltuk aldı sızıqıgıca, on sol davalaş rayonu. Aval, bağlıq cereyagin təkşi sürküludu. Həm ultra avaz dolqunluq davalaş üskünüsünün davalaş beşini terigi çaplıqan halda asta, yötgəb, bütün kökərə qısmı qışıldıludu. Bu arqılıq ultra avaz dolqunluğun önümlük yetküzülüşüge kapalətli qığılı boludu. Ultra avaz dolqunu tik dərəxsiman halət tarqılıdığan bolğaşqa davalaş beşinin uçi hərgizmo yanto bulup qalmasıq gerek. Xata məşğulat şəkli üç xil bulup, birincisi, davalaş beşinin uçi yanto bulup qelişi və teri yüzügə çın çaplaşması. İkinci, yötkə sürəti bək tez buluş. Üçüncü, davalaş dairisi kiçik buluş. Civan tor boşluğu tunuşdurulışca, ultra avaz dolqunu yürək xol tumurğa yetib barğanda qan tumurdakı xolesterin, trilgesterit və yağ köpüyüş kesilə qarta önümlük tənşəş elib barədikən. Əgər də dem sıqıladığan, nəpəs yetişməydiğan və uduqqaq bemarla bolsa, birinci töz sünki ornığa 3-dən 5 qitimgəcə qayti işildiş. Əgər də yürək muskulu qan yetişməydiğan bemarla bolsa, məydə qısmıqa bir qanç qitim qayti işildiş. Əgər də yürək mucub ağrıydiğan bemarla bolsa, yürək uçıqa, şüli pəllisi ətrapıqa bir qanç qitim qayti işildiş. Əgər yürək ritmi tez bemarla bolsa, aldı yürek rayonunu davalaş biren birge, dümbü tərəbdiki boyun omurtqısının üstüdün astığı. Birinci çox cip çıqqan sönək boğumudun başlap, ultra avaz dolqulluq davalaş üskünüsünün davalaş beşini terigi çaplap, arqı dümbünün otdursıqıcı, həm də sol tərəbdin 3 cm-ıcı kenaytıp, qayt-qayta işiltiş lazım. Bu yerdə köpçilikə əskərtədiğinim, yürəkkə qozqat qısağan və yürəkkə sünni boyum almaşdırıqan bemarla, məsələn, sünni kilapan qatarlıqlarını işlətkən bemarla, yenə türük, kövrük seliş operasiyası qılıb, 3 ay toşmıqan bemarlığa ultra avaz dolqunluq davalaş üskünüsünü yürək rayonu işiltişki bulmaydı. Bu noxtığa köpçilik çoxum diqqət qılış gərək. İkinci, Меңі қан томырылыр қетіш. Меңіге қан етішмәсілі қатарлық кесәліклігі ішләткенде, бағылығы жері агент пәліні айландырып, тәкші сүркілуді. Давалаш беші теріге чаплаштырылып, аста үткілуді. Хәмді давалаш ақырлышыға 2-3 минут қалғанда, давалаш беші баш чоқсығы сүркілуді. Құлақ түшке әтрапығы ішләткенде, құлақ ғоңылдашының әсігі келіш.